Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. ENT yayınlarında Sözün Sehri ilə bu həftə də qarşınızdayıq. Hər həftə çalışırıq ki, sizə maraqlı, dəyərli qonaqlar təqdim edək, qarşınıza önəmli insanlarla gələk. Elə bu həftə də çox maraqlı bir xanımla gəlmişik qarşınıza. Bəli, Nəcib, kövrək qəlbli, kövrək olduğu qədər də güclü bir qadın, İradə Əlili. Yazıcı, araştırmacı və 10 kitabın müəllifi. İradə xanım, xoş gəlmişsiniz. Çox sağ olun, minnətdaram sizə. Dəyəriniz üçün minnətdaram bizi. Belə deyək, mənə dəvət etmişsiniz. Dəyər verib, öz verilişinizə dəvət etmişsiniz. Bu mənim üçün böyük baş ucalığıdır, həm də sevincdir. Təbii ki, siz ictimaiyyət üçün də, elə Azərbaycan şiir ədəbiyyatı üçün də çox önəmli xanımsınız. Bir de burada bir faktör da deyim ki, bizim bugüne kadar Sözün Sehri verilişine beyler çıkmıştı ve siz ilk hanımsınız ki biz verilişimizi hanım üzerinde kökledik. Tabii bu biraz heyecandı. İradə Hanım, gelin başlayaq sizin elə özünüzden, belə deyək də, İradə Əlili bir neçə kəlmə ilə, bir neçə cümlə ilə daha doğrusu özünü təqdim edəsin. Təbii ki, insanın özünü təqdim etməsi çox çətindir. Özünün mənindən söyləməsi. Mən İradə Əlili olaraq həm belə deyək, yazıçıyam, həm ictimai xadiməm, həm bir gənclərlə bağlı təşkilatın rəhbəriyəm. Sonda da bir Azərbaycan xanımıyam. Və bildiyim qədərlə sizin kökləriniz Güney Azərbaycana dayanır. Bəli, mənim... Ki bizim çox bəli. Geniş kökləmiz elə izləyicimiz Güney Azərbaycanlılar. Buradan Güney Azərbaycanlılarımıza salam söyləyirəm və mənim dədələrim, atamın atası Hüseyin kişi Güney Azərbaycanlılar idi. Təəssüflər olsun ki, o vaxt Sovet dövründə əlaqələr kəsildi və biz qohumlarımızı tapa bilmədik. Atam, bilirsiniz, o vaxt biraz çətin idi qohumları arayıb araşdırmaq. Biz tapa bilmədik, amma atam hər zaman dedi ki, bizim köklərimiz, yəni ki, bağlanır. Təbrizə gedir, çıxır. Təbrizə gedir, Savalanacan gedib çıxır, yəni. Onun üçün da, yəni, necə deyim, buradan bütün orada yaşayan insanlara salam söyləyirəm. Azərbaycandan ürək dolu, qucaq dolu salamımızı söyləyirəm. Sizin üçün hər iki tərəfli əziz sayılırlar olar. Təbii, təbii, əziz sayılırlar. Sevgimiz var hər zaman ürək sevincən onları arzulayırıq. Nəsib, qismət beləymiş, yəni ki, onlar o tayda, biz bu tayda. Təbii ki, bunlar zaman keçdikcə həll olacaq, bu heç şübhəsizdir. İradə xanım, siz həm şairsiniz, şairəsiniz belə deyək, həm də ictimai xadimsiniz. Bəli. Necə çatdırırsınız və yaxud da ki, necə ayırt edirsiniz bu fəaliyyətlərinizi bir-birinizdən? Minnətdarım bu sual üçün. Bu sualı mənə çox adam vermişdi, çox insanlar vermişdi. Təbii ki, çox çətindir, amma mən düşünürəm ki, vətənini sevən, torpağını sevən, el obasına dəyər verən hər bir insan özünün potensialını istifadə etməlidir. Və bugün biz gözləməməliyik ki, bizə kimsə desin ki, sən bu işi gör. Əgər biz Azərbaycanın inkişafını istəyiriksə, əgər biz özümüz düşünməliyik, harada belə deyək, çətinliklər var, harada çatmazlıqlar var, biz ora bir ziyalı olaraq öz əməyimizi verməliyik. Təbii ki, mən desəm ki, sizə Bakı Dövlət Universitetinin də mən müəllimə işləmişəm 7 il, bir 6 il əcəndə Bakı Humanitar Kollecində işləmişəm öncələr. Mədəniyyət Nazirliyinin bir kursunda dərs demişəm. Mənim pedagoji fəaliyyətim mənim olub. Amma bununla əlavə mən gördüm ki, yəni, mənim ictimai mühitdə də fəallığım var idi. Amma düşündüyüm bir təşkilat olaraq da fəaliyyət göstərək, daha ciddi, daha rəsmi olsun. Və peşə yönümü təhsilin inkişafına yardım ictimai birliyini biz təsis etdik. Təsisçim İlham Məhmədov dosentdir. O da alim elmi mühitdə var, ziyalıdır. Onunla bərabər biz bunu təsis etdik. Artıq 5-ci ilə keçir. Və mən onsuz fəaliyyətim vardı ictimai mühitdə, amma daha rəsmi fəaliyyətimi bu təşkilatla başladım. Gənclərlə peşəyə bağlı olan sevginin yaranması, peşə seçimində, peşə yönümlü təhsilin belə deyək, malik olma, təhsilə malik olmasında bizim təşkilat da gücümüz daxilində belə deyək, demirik biz çox böyük işlər görürük. Amma haradasa kiçik də olsa bizim belə deyək də töhfələrimiz var, veririk, edirik yəni cəmiyyətimiz üçün. Və düşünürəm, mən düşünmürəm, daha doğrusu, hər kəs düşünür ki, gənclər aparıcı qüvvədir. Onun üçün də aparıcı qüvvəyə biz də dəstək olmalıq, biz ziyalı olaraq dəstək olmalıq ki, onlar, belə deyək, özlərinin fəaliyyətində, yaşam tərzində, həyatında özlərini təsdiqləyəcək, bir təsdiq edəcək, bir fəaliyyəti malik olmalıdır, sahib olmalıdır, bir peşəyə sahib olmalıdır. Onun üçün də, təbii ki, bütün təşkilatlar bu yönümdə, belə deyək, bütün dövlət qurumlar bu yönümdə işlər görür, biz də kiçik işlərimizi yenidir.
göstərdik, veririk. Fəaliyyət istiqamətiniz tam olaraq mənim araşdırmalarıma bəli. Görə daha çox Qarabağ... Bəli, məcburi köçkün məcburi və qaçqın ailələrlə görüşürəm. Bilirsiniz necə, mən düşünürəm ki, Bakıda, mərkəzdə və şəhərlərdə tədbir etmək asandır. Ondan da əlavə, burada informasiya bolluğu çoxdur. Amma belə deyək, bölgələrdə informasiya bolluğu var. Amma haradasa bir balaca daha çox önəmi ona vermək lazımdır, gücü vermək lazımdır. Bugün kənd yerində olan insanların çoxu, belə deyək, kompüter çıxışları yoxdur, internetə çıxışları yoxdur və yaxud da onlar, belə deyək, şəhərə gələ bilmirlər, müəyyən bir deyim, əlaqələri yoxdur. Və mən, belə deyək, Ağca kənd qəsəbəsi, Goranboy rayonunun Ağca kənd qəsəbəsindən gedirəm, Vesli kəndində oluram. Yəni, sağ olsun, mən buradan təşəkkür edirəm Goranboy rayonunun icra nümayəndəliyinə, Xocalı rayonunun icra nümayəndəliyinə ki, mənə şərait yaradırlar. Gedən zaman gəzilərlə görüşürəm, belə deyək, uşaqlarla məcburi köçkün, qaçqın ailələrlə görüşürəm və bu arada da xeyriyyə işlərimiz edirik. Onları kiçik belə deyək, kiçik sevindirik, kiçik hədiyyələrimizə sevindirik. Amma ən çox mənim belə deyək, məcburi ailələrimiz olan Xocalılar məni çox tanıyır. 8 ildən çoxdur mən o ailələrə Ağcakənd qəsəbəsində yerləşən məcburi belə deyək, köçkün ailələrimiz var. Onlarla əlaqə qururam, həm ailələrlə, həm gənclərlə, həm də mənim tanıyırlar artıq orada. Və inanırsınız ki, biraz gec gedən zaman zəng çalır, Radə xanına bak gələcəksiniz. Mən də sevə-sevə gedirəm, bayramlar onlardan keçirirəm, olur ki, ad günlərimi onlardan keçirirəm. Yəni ki, bizim də kiçik bir ziyalı olaraq, ictimai xadim olaraq belə deyək, gücümüz ona çatır və dövlətin, belə deyək, siyasətini dəstəkləməliyik, kömək etməliyik və qarşılıq görmədən, qarşılıq istəmədən. Çünki çox zaman söylüyürlər ki, bu qədər iş görürsən, sənin qazancın nə oldu? Mənim qazancım oldu ki, mənə deyilər ki, İradə xanım, bəli, həm sevdirik, həm də belə deyilər, İradə xanım sizi deyəndə, İradə əlili deyəndə biz vətən düşünürük, vətən gəlir gözümüzün qabağına. Bundan böyük mükafat yoxdur, mən elə düşünürəm. Təbii ki. İradə xanım, siz həm də gözəl şeylərin müəllifisiniz. İncə, çox təvazikar cümlələr bir-birindən utanır sanki. Təşəkkür edirəm. Sizi bu ruha gətirən, bu duyğulara gətirən hansı haldır, belə deyək də, hansı o sevgidirmi, yoxsa nədir? Biz çox istəyərdik bilək, İradə Əlilinin şiir dünyası. Təbii, çox duyğusalam, bu məndə uşaq vaxtından formalaşıb. Bəlkə də mən anamla bağlayıram bütün yaradıcılığımı, çünki anam o zaman 38-ci, 39-cu bilisi repressiyalarində. Çox çətinlik çəkdi. Bizim anamın atası ilə, mənim anam Bakılıdır, Bakıdandır. Onların da ailəsində böyük bir repressiyanın belə deyək, küləyi dəydi və anamın hər zaman ata-ana niskinliyini görürdü və hər zaman anam bayatlar söylürdü. Hətta belə deyək, ruçka ilə yazmazdı, adicə bu qara karandaş belə deyək, qələmlə yazardı. Və yazdıqlarını təbii ki, sonralar mən görə bilmədim. Onu yəqin ki, anam onu saxlamırdı. Və anamın bayatı söyləməsi, şeirə belə deyək, marağı, atam da çox zəhinli adam idi, ziyalı idilər hər ikisi. Və atam da şeirlər əzbərlərdi, şeirlər deyərdi. Yəni, bu ailədə mən gözümü açdım, şeir gördüm. Amma sevgi ən çox anamdan qaynaqlandı. Çünki onun, belə deyək, niskili mənə hər zaman əzirdi, həmişə incidirdi məni. Hər zaman gözü qapıdaydı, deyirdi ki, indi atam gələcək. Və bəlkə də ondan qaynaqlandım, mən yazılar yazdım və mənim şeirlərimi də toplayan anam oldu. Yəni, mən düşünmürdüm ki, bu yazarlıqdır, anlamırdım. Çünki bilmirdim ki, mən düşünürdüm ki, yazarlar, şairlər dövran yetişdirir və onlar əl çatmazdılar. Amma yazılarımın nə olduğunu bilmirdim. Anam toplamışdı, mən bir neçə il xarici ölkədə yaşadım, Avropada yaşadım. Və anam mən Avropadan geri qayıtdıqdan sonra dedi ki, sənə bir vəsiyyətim var, sən bu şeirləri çıxadacaqsan, bu şeirləri çapda qalsın, qızım, qalmasın. Amma mən yenə qısa balaca-balaca yazırdım, belə deyək də. Evdə qoyurdum və yaxud da stolun üstə anam olan hər birini topluyurdu. Hər gün bir addım uzaqlaşırsan. Hər gün bir addım yaddaşırsan. Hər gün bəlkə də bunu hiss eləmirsən. Bəlkə hər şeyi əvvəl gördüyün kimi, olduğu kimi qoyub geri dönmək istəyirsən. Demək ki, bunlar yazıymış, sonradan mən bildim. Sonra da İlyas Tapdağalar rəhmət eləsin, bizim sevilən, dəyərli.
məkanı, cənnət olsun yazarımız. Mən ona verdim şeirlərimi, dedim, İlyas müəllim, əgər məsləhət bilsəniz, mən bu kitabı çıxardacağım, məsləhət bilməsəniz, yox. İlyas müəllim də mənə ön söz yazdı və dedi ki, Adıxan, sizin dedi, sevgi şeirləriniz mənim gəzli şeirlərimi xatırladır, gəzli şeirlərimi bəzi və ön sözü yazdı və kitabın da çap olmasını dedi ki, Adıxan, çapa verə bilərsiniz, şeirləriniz yaxşıdır, esterləriniz yaxşıdır və mənim Sevgi Dünyam adlı bir, ilk şeir kitabım çıxdı, amma bu kitabda toplananlar hər biri mənim anamın neçə illər mənim yazdığım şeirlər toplamasıdır. Və bir kitab, birinci kitabım bu kitabım çıxdı, mənim Sevgi Dünyam. Sonra arxa-arxaya yazdığım şeirlərin üzərində redaktə edirdim, hansı ki, anlam topladığıları, əlavələrim də olurdu. Onlar da mən orada əlavə edib, şeirlərim çıxdı. Dünya sevənlərindir, bir şeir istədim səndən, salamını gözlədim. Sonra Türkiyə türkcəsində mənim sevgi dünyam çıxdı. Sonra dünya sevənlərindir, belə əski Azərbaycan əlifbasında bir İran vətəndaşı, sağ olsun, Mənsur Rüstami. Özüm bəyənmişdi, Facebookdan götürmüşdü mənim şeirlərimi və bir kitab alanda, bax belə bir kitab alanda bunu çap etdirmiş, oradakı Azərbaycanlara vermiş, bayla, yəni hədiyyə etmiş mənə, heç mənim xəbərim olmadan. Sonra bu kitablardan başqa da mən istəyirdim Qarabağla, Qarabağ problemlərimizlə bağlı kitablar yazam, amma ürək etmirdim, çünki mən tarixçi deyiləm. Amma düşündüm ki, tarixi baxımından yox, ümumiyyətlə bizim acılarımız, belə deyək, olmuşlar bir kitab alanda, kiçik də olsa şahidlərin dili ilə, şəhid ailələrinin dili ilə belə bir kitab. İlk kitabım mənim oldu, Qarabağ qazisi Ruxsarə Cümayevanın kitabı oldu. Ruxsarə xanımı mən bir tədbirdə gördüm. Ruxsarə xanım çox pis vəziyyətdə idi, yəni ayağın, 6-cı ayağına belə deyək, problem vardı, 6-cı əməliyyatına dəstək lazım idi. Mən o xanımla görüşdüm, o xanım da çox cəsur qadındı. Yəni, ona da o vaxt tutu ləqəbi vermişdilər, çünki tutuya bənzərliyi varmış gəncliyim. Birisi o Qaraca filmdə tutuya bənzərliyi var idi. Və mən ona demişim ki, Ruxsarı xanım, mən istəyirəm başlayam, amma bilmirəm necə başlayacağım, bəlkə mənim üçün çətin olar. Dedi ki, mən sənə danışacağım, sən yazacaqsın. O bütün, belə deyək, keçənlər, müharibədə olduqlarını, keçən adama qan verib, səncərdən kimləri xilas edib, belə deyək, döyüş meydandan kimləri xilas edib. Ruxsarı Cümayeva özü də əlil olaraq, üç qadındır ki, Azərbaycanda Qarabağ müharibəsində iştirak edib və biz o vaxtdan onunla bir dost olduq və Qarabağın tutusu adlı kitabımız çıxdı. İlk kitabım, belə deyək, Qarabağ problemləri ilə Qarabağın tutusu oldu. Ondan sonra artıq döyüşçü qadının səngər xatirələri. Bir Qarabağda həyatının ömrünü vətən üçün vermiş Cəvahirat xanımın kitabı oldu. Sonra Ağdamın şəhidlərindən, qazilərindən olan güllə səsindən yaranmış bir kitab oldu. Sonra Zəngilan ayınla bağlı olan bir kitab oldu. Sonra vətənin İgid döyüşçüləri, o doğulduğum Səbirə Batır ayınının şəhidləri haqqında, Qarabağ qaziləri haqqında, şəhidləri haqqında olan bir kitabdır. İndi hal-hazırda işləyirəm Laçın dərdimizlə bağlı, Laçınım Liskilim adlı bir kitab üzərində işləyirəm. Onu da adını hələ çəkməyəcəyim, bir iş adamı var, xaricdə yaşayır. Mən çünki kitablarımı həmişə özüm maliyyələşdirmişəm. Amma sağ olsun, indi ilk dəfə olacaq, maliyyələşəcək. Biz istəyirik onu ingilis dilində olsun, çünki Azərbaycan dilində bilirsiniz də çıxış xarici ölkəyə içərində olur. Kitab hazır olduqdan sonra təbii ki, biz o da adını yazacaq, onu saytlarda da verəcəm kimi dəstək olub. İngilis dilində dəstək olacaq, biz onu çevirəcəyik və Laçlı Müskilim adlı kitabım yəqin ki, düşünürəm, gələn ilin sonuna kimi, çünki çevirmək də bilirsiniz də, biraz vaxt aparır, o kitabımı çıxacaq və orada da Laçından olan belə deyək, şəhidlər haqqında olacaq, Laçından olan qazilər və Laçın xatirələrlə yaşayan insanlar, hansı Laçın qubarını yaşayan insanların xatirələri yığılacaq və mən buradan efirdən bir kəlmə demək istəyirdim, bu mənim içimdə bir ağrıdır. Mənə deyirlər ki, Radə xanım, siz Qarabağdansınız, Qarabağa aid kitablar yazırsınız və dayanmadan, durmadan Qarabağı da təmsil edirsiniz və o insanların ünsiyyət qurursunuz. Və mən buradan deyirəm, bizim vətənimizin hansı dərdi varsa biz oradanıq. Biz bugün hamımız Qarabağlıyıq, bugün hamımız Şuşalıyıq, Kəlbəcərliyik, Laçınlıyıq, çünki vətənimizin
belə deyək, o hissəsində acı var. Necə bugün biz, mən deyə bilərim ki, mən Səbirabadlıyam və yaxud da Bakılıyam. Mən bugün öncə Azərbaycanlıyım, sonradakı vətənimizin hansı hissəsində ağrı varsa biz oradanıq və təəssüflər olsun ki, mən bu kitabları yazdıqca, kitabları təmsil etdikcə mənə deyirlər ki, sən Qarabağdanmısan, Qarabağın hansı bölgəsindənsən. Amma mən deyirəm ki, mən elə Qarabağlıyam. Əslində, mən burada kiçik bir müdaxilə eləmək istəyirəm. Siz deyirsiniz ki, belə deyək də, bugün vətənimizin harasında bir ağrı varsa, biz oralıyıq. Bəli. Mən biraz da daha genişlətmək istəyirəm. Şəxsən, mən özümü Təbrizli hesab edirəm. Çünki bugün sözün əsli mənasında Təbrizdə yaşanan o, məcazi mənada desək, mənəvi genosid, təhsil hüququ yoxdur, dil haqqı yoxdur, heç bir... Sadəcə orada yaşama hüququ verilmiş bizim azərbaycanlılara. Mən özümü Təbrizdə hesab edirəm. Əminəm ki, sizdə də bu var. Siz də özünüzü oralı hesab edirsiniz. Və bütün şairlərimiz əslində oralıdırlar. Çünki bizim ədəbiyyatımızın kökü oradan gəlir. Tariximizin kökü oradan gəlir. Deyil mi? Təbii, Azərbaycanı bilirsiniz necə, vətən sevgisi olmadan yaşamaq mümkün deyil. İnsan harada yaşamasından asılı olmayaraq vətənə can atmalıdır, vətən sevgisini nümayiş etdirməlidir. Yəni, mən Avropada neçə illər yaşadım, belə deyək, dünyanın neçə ölkəsində getdik, yəni. Amma məni Azərbaycan çəkdi. Çox zaman deyirəm ki, Paris edirlər gözəldir, mən Paris şəhərində oldum, mən Paris şəhərini elə sevə bilmədim. Hər kəs deyir ki, ya da xamdiz fikirləşmişdirəm ki, yox, mən Bakını çox gözəl bilirəm. Düşünürəm ki, Bakı hər bir ölkədə, hər bir diyardan gözəldir. Bəlkə də Azərbaycanı daha çox sevdiyim üçün. Amma yenə görürük ki, Azərbaycanda elə inkişaf var ki, gözəl inkişafımız gedir. Yəni, Azərbaycan həqiqətən belə inkişafı... Dünyanın bütün ölkələri ilə... Müqayisə apara bilir. Yəni, mən deyirəm, əgər onların efir güləsi varsa, bizim qızqalamız var, bizim dənizimiz var, bizim qonaqpərvər gözəl insanlarımız var. Alov güllələrimiz var. Alov güllələrimiz və bizim tolerant olan xalqımız var. Biz heç vaxt müharibə istəməmişik, biz heç vaxt heç kimin torpağında gözümüz olmayıb. Biz çalışmışıq ki, insanları sevək. Bizdə kinayə ilə, baxmayaraq ki, mənim atam nanası, əzbəyim nənəm, elə anam da danışırdı. Deyirdi ki, anamın da nənəsi Qənçə bəyim nənəm danışıbmış. Ermənilərin o vaxtda Azərbaycanlıların başına gətirdiklərini. Amma bizi kinlə böyütmədilər onlar. Hər zaman dostluq dedilər. Yəni, biz elə bir cəllat böyümədik. Onun üstündə biz uşaqlarımızı hər zaman talentantlığa böyütdük. Və düşünürəm ki, ailədən çox şansıldı. Bir fərdin inkişafı, bir fərdin cəmiyyətdə özünün təsdiqi, pasportu belə deyək, onun ailəsidir. Hər bir fərd öz ailəsini təmsil edir. Və mənim atam Zülfəli Əliyev, Böyük Vətən müharibəsində 223-cü diviziyanın tərkibində vuruşmuşdu o vaxtı və atama film çəkilmişdi, atamın sənədli film, Xəzərdən Dunaya filmi Mədəniyyət Nazirliyi xəttindən Tahir Tahirovic Facebookda elə gedib. Tahir müəllim, sağ olun, Tahir Əliyev. Sağ olsun ki, atamın çox əziyyətini çəkdi, yəni Mədəniyyət Nazirliyinin dəstəyin olan bir film mənim atamın həyatını təmsil edir və Azərbaycan televiziyalarda sağ olsun ki, 9 May qələbə ərəfəsində, gün ərəfəsində mənim atamı verirlər, filmini verirlər, efirə verirlər. Elə həm məqamıdır, Qarabağdan danışmışkən, bütün Azərbaycandan danışmışkən, yeridir ki, bir vətən şeiri dinləyək sizdən, öz qələminizdən. Tanrım şiirini mən sizə söyləmək istəyirəm. Dərdlər gəlir, uc ucadır. Tanrım, sevgin çox ucadır. Dərd dərdləri qocaldır. Tanrım, elimi sən qoru. Acıları bizdən götür, sevinç, sevgi səmasından, yağışların izlərində onu itir. Tanrım, elimi sən qoru. Vermə daha niskil acı. Həsrət, həsrətə calanıb. Ürəklərdə qüssə seli, gözlərdə ələm qalanıb. Dualarım səninlədir, Tanrım, pənahım sənədir. İradə sevən bəndəndir, Tanrım, elimi sən qoru. Amin, amin İradə xanım. Sağ olasınız. Bu duanıza qatılırıq, çox təşəkkür edirik sizə. Minnətdarım sizə. İradə xanım, bəlkə sevgidən də bir şeiri oxuyaq. Siz oraya gəlmək istəmirsiniz, mən onun fərqindəyim, ancaq... Tələbat budur. Çünki çox nəcib şeirlərindir. Çox sağ olun. Mən verilişlərə çıxan zaman mənə deyən Dirada xanım şeirdir. Nə bilim, bəlkə də öz səsimlə şeirlərimi sevmirəm, amma
Eldos Bayram, Tural Əhməd, digər insanlar var ki, mənim şeylərimi deyiblər, sağ olsunlar, mən Allah Allah canını sağ eləsin, buradan təşəkkür edirəm. Və yenə deyirəm, Vahid Əziz, Akşin Babayev, Sultan Mərzili, mənim çox böyük belə deyək, təşəkkürüm var ki, onların da böyük dəstəyi oldu mənim kitablarım redaktəsində, belə deyək, mənə yol göstərməsində. İndi mənim esselərim, mənsur şeirlərim hekayə formasında. Akşin mənim sağ olsun, mən ona çox minnətdarım. Didirədə xan, bəs siz bunları ayrı şeirlərə qatmayın, birlikdə etməyin. Yəni, ayrıca bir kitab alanında çıxardın. Hal-hazırda Akşin müəllim esselərim, mənsur şeirlərim üzərində çalışır. Dedim ki, Akşin müəllim, adını da siz qoyacaqsınız kitabın. Çünki istədim hörmətli professorumuzdan, yəni o kitab bir mənə hədiyyə kimi qalsın. Yəqin ki, gələn ilin sonuna canda esse mənsur şeirləmə olan kitablarım çıxacaq. Sağ olasın. Onda da yenidən görüşərik. İnşallah razı olsun. Mən Vahid Əzizin, mən ona redaktiya verən zaman mən bir şeirimi baxmışdı. Düzü, mən bu şeiri utanmışdım çap etməyə. Çünki bir balaca burada bir Azərbaycan xanımı həmişə biraz necə deyim, qapalıdır da. Biz şeirdə hər şey işlədə bilmirik, amma dedi ki, bunu verə bilərsən. Və Vahid müəllimin, belə deyək, arzusu ilə deyək, bir məsləhətini, xeyir duası ilə mən bu şeiri amma qovuşduram, bir ayın olur. Möhtəşəm şeirlərdir. Mən bu şeirlərdə, belə deyək də, yox olmamaq mümkündür. Təşəkkür edirəm, sağ olasınız. Sizin bir esenizi də oxumuşdum, küləklə bağlı, küləklə olan söhbətinizi. Mənim söz nəsi mənasını məni belə hiss etmişdim, küləyin tənhalığını hiss etmişdim. Tənha hiss edirsiniz özünüzü? Açığını söyləsəm, mənim ailəm, o qədər mən hər zaman deyirəm, mənim dostum mənim ailəmdir, mənim rəfiqəm yoxdur. Mənim ailəm mənə o qədər bacım, qardaşım, o qədər mənə sevgi verir ki, mən o sevginin içində tənhalığımı hiss etmirəm. Mənim nəvələrim var, nəvələrim məni çox sevir. Belə deyək, tələbələrim var neçə il müəllimi olduğum dövrdə. İnanırsınız ki, mənim tələbələrim, hətta mən görməyəndə yolun bir səmtinə, digər səmtinə mənlə görüşməyə gəlirlər. Bu mənim üçün çox, necə deyim, xoşbəxt olan anlardır. Düşünürəm, hər müəlliməyə belə deyək, nəsib olan bir şeydir ki, tələbə sənə texnikumdan dərs dediyim 90 deyəcəyim isə, 90 neçənci ilə də səhv etmirəm. 92-ci, 90-cı, 93-cü illərdə mən dərs demişəm, 94-cü illə texnikumda, 89-cu illə. O vaxtdan tələbələrin yadında qalmışam, sonradakı artıq Bakı Dövlət Universitetində, bax belə. Və elə sizin bizim ilə çəkiliş etdiyiniz Mərkəzi Elmi Kitabxanada, Azərbaycan Milli Elmi Akademiyasının Mərkəzi Elmi Kitabxanasında bir əməkdaş var idi və sizin tələbəniz olub. Bəli. Sizin gələcəyinizə eşitdiyində o qədər həyəcanlandı ki, çox xahiş elədi ki, siz mütləq o sizi görsün. Yəni, bir pedagog olaraq da olduqca sevilirsiniz. Dəyər elə olar deyilmi? Bilirsiniz necə, birinci deyirlər ki, müəllimlə tələbə arasında subordinasiya olmalıdır. Təbii ki, subordinasiya olmalıdır, baxır hansı. Dərs saatlarında subordinasiya qorulmalıdır. Tələbi ilə müəllim arasında elmi, belə deyək ki, mübahisə deyək mi, polemika demək olar. Amma elə saatlar, elə anlar olur ki, evladına inaşdığın kimi tələbəni yaxınlaşmalısan. Onun dərdinə, onun sərinə, onun fikirlərinə. Mən tələbələrimlə həm anabalı olmuşam, həm müəllim olmuşam. Yəni, mən onları heç vaxt incitməmişəm və mənim üçün bir qururdu, onurdu ki, tələbələrim neçə illərdir, belə deyək, onların mənim yaddaşından, xatirəsindən silinmirəm. Həm kursda olan tələbələrim, Mədəniyyət Nazirli kursunda, onlar məndən də böyük tələbələrim, yaşda böyük tələbələrim olub, uşaq da tələbələr olub, kiçik yaşlı. Yəni, düşünürəm ki, sevgi verərək o sevgi sənə dönür. Və bugün egodan, məncillikdən belə deyək, bir şey çıxmır. İnsan bugün əgər təkəbbür olarsa, o çox şey itirmiş olur. Mən hər zaman deyirəm ki, əgər paxıllıq etmək olmaz, kim inkişaf edirsə, biz ona dəstək olmalıyıq və inkişaf edən insanın müsbət keyfiyyətlərini özümüzə şamil etməliyik və biz oradan bir nəticə götürməliyik, biz inkişafa doğru getməliyik və hər bir şey, hər bir etdiyimiz əməllər, birinci Allah rizasına, Allahımızı sevdiyimiz, ikinci də dövlətimiz üçün, Azərbaycanımız üçün etdiyimiz addımlar da ki, bunu ürəkdən, sidq ürəkdən etmək lazımdır ki, onun nəticəsini cəmiyyət görsün. Burada mən bildiyim qədərlə siz öz pedagoji fəaliyyətiniz müddətincə tələbələrinizə hər dəfə dərsdən sonra
Bir neçə dəqiqəni sevgi, dövlətçilik, azərbaycançılıq anlayışı üzərinə qurmuşdur. Bəli, mənim dərsə girən zaman tələbələrim çox sevirdilər ki, Radə ilə gəlib. Mən bilmirəm ki, mən kənardan özümü görə bilmirəm, amma uşaqlar... Orada belə bir duyum almışdıq ki, hər dərsdən sonra bəli. Mütləq sevgi haqqında... Və dərs, hə, dərsi bir, tutaq ki, dərs qutaracaq, artıq 5 dəqiqə qalır, dedim, dəftərlərinizi qətliyin. Biz indi sizindən bugün vətəndən, sevgidən, yoldaşlıqdan, Azərbaycan dövlətçiliyindən, belə deyək, məcburi köçkünlərimizdən, qaçqınlarımızdan, bax, belə bir söhbətlər danışırdıq. Hətta mənim biraz xeyrişiyə fəaliyyətim də var. Mənim 2015-ci ildə olan tələbələrimdən biz Ümid Uşaq evinə də getdik. Uşaqlarla da bir xeyriyyə işlərimizdə gördük. Sonra bir dəfə də uşaqlarla getdik. Belə sağlamlığı məhdud olan bir reabilitasiya mərkəzi var. Bax, o sağlamlığı məhdud olan gənclərin reabilitasiya mərkəzi. Bax, orada da uşaqlarla tələblərimin görüşlərini keçirdim. Yəni, uşaqlarla biz ana-bala kimi idik və onların da, bilirsiniz necə, bugün auditoriya, belə deyək, həm ictimai fəaliyyəti olan insanın, həm də elmi zəkkəsi olan insanın auditoriya girməsi gözəldir. Nə üçün? Özüm üçün demirəm mən bunu. Gələcəkdə olacaq pedagoji fəaliyyət üçün. O zaman uşaqlar həm, belə deyək, sosiallaşırlar, yəni ictimailəşirlər. Məsəl üçün, bugün fikirləşirlər ki, televiziyadan gördüyümüz, məsəl üçün, ictimai mühitdə fəal olan insan bugün bizə dərs keçir və ondan biz nəsə bir şeylər götürək. Məsələn, suallar, mənə tələbələrim suallar verdik, Rədə xan, siz məsəl üçün, həm ictimai xadimsiniz, həm müəlliməsiniz, həm araşdırmaçısınız, həm kitabxanaçısınız. Mənim də Səhiyyə Nazirliyinin bizim bir kitabxana var. Respublika Elmi Dövlət Elmi Kitabxanası. Mən orada da şöbə müdürüyəm, həmkarların sədriyəm və bütün bu fəaliyyətimi onlar mənim bilirdilər. Dedim ki, əgər mənim istəyim varsa, ən azından insanın istəyi olmalıdır. İstək olan zaman bacarıqla birlikdə bir yola çıxan zaman artıq orada nəticə olur. Və uşaqlara anladırdım ki, siz həvəsdən düşməyin. Ola bilərsiniz bir dəfə sizin alınmaz işiniz, iki dəfə alınmaz işiniz. Yəni, üçüncü dəfə mütləq siz o istədiyiniz, belə deyək, zirveyə ucalacaqsınız. Çünki, belə deyək, yaşadığımız müddətdə mənim bu, deyək də, cəmiyyətdə mənim də, belə deyək, çətinliyim olub, səhvim də olub. Səhvlərim üzərində doğruya tərəf getmişəm və çətinliyim də olub, amma sonda şükürlər olsun ki... Pəs etməmiz. Bəli, yəni, pəs etsəydim təbii ki, bu günləri nəticəyə gəlmək olmazdı və mən istəyərdim, elə buradan da gənclərə səslərim ki, heç vaxt ruhdan düşməyin. Əgər içinizdə bir vətən sevgisi, içinizdə bir, belə deyək də, bacarığınızı duyursunuzsa, qabiliyyətinizi bilirsinizsə, bilirsiniz ki, siz bunu artıq edəcəksiniz, edə bilərsiniz, o zaman pəs etməyin və siz arxaya baxmadan önə gedin və görəcəksiniz artıq o zirvələri, siz, çünki sizi fəth etmişsiniz o zirvələri və siz bizim gələcəyimizsiniz, heç vaxt ruhdan düşməyin. Və son olaraq sizin şah əsəriniz sayılan Övladımla danışaq. Elə verilişimizi o Övladımın notlar üstündə bitirək. O şeir necə yazıldı? Kimə həsr edildi? Motiv nə idi? Bilirsiniz necə? Hər zaman, belə deyək də, mən atamla, anamla görüşən zaman, hər zaman onlar deyirlər ki, mən səndən doymadım, sən tez gedirsən, doyunca səni görə bilmədim və o cümlədən də digər bir valideynlərə baxan zaman gördüm ki, evlatlarından daha çox sevgi istəyirlər, diqqət istəyirlər, qayğı istəyirlər və 2006-da mən anam rəhmətə getdi 2006-nın, atam da bir bundan öncə və mən çox təəssüfləndim. Bu yazını mən bir ildə yazmışam. Atam rəhmətə getmişdi. Atam rəhmətə təzə getmişdi onda. Və mən özümü günahlandırdım və mən düşündüm, niyə atama, anama vaxtında zaman dəyər vermədim ki? Onlar mənim isti sözlərimə möhtacları vardı, ehtiyacları vardı. Doğru, isti, zaman ayırmadım onlara. Onlarla daha çox paylaşardım sevincimi, kədərimi, belə deyək. Kədərimi söyləmirdim ki, yaşlı insanlardır. Sevincimi də deməyə zaman olmadı, bilirsiniz də. Mühitdə işə başladı, ictimai mühit, elmi mühit, digər işlər, yəni ki, kitab üzərində iş. Artıq zaman qalmadı, ancaq bayramdan bayrama. Atamın, anamın ziyarətinə gedirdim. Mən istəyirəm hər kəsə deyim, kim ki valideyni sağlamdır, itirməyib, qayğısına qalsın, sevgi versin. Və mən orada istəyirəm də demişdim ki, axırıncı sözlərdə, deyir, əlini çiynimə möhkəm vur ki, qoy ki, mən ayaqlarımı möhkəm yerə qoya bilim ki, mən bilim ki, mən bugün həyata lazımam, insanlığa lazımam və sənə lazımam. Yəni, bugün onların bizim, valideynlərimizin bizim heç nəyinə ehtiyacı yoxdur. Sadəcə bizim onlara verəcəyimiz sevgiyə, diqqətə ehtiyacı var. Bir ana gördüm bugün. Baxışlar mən uzaqlara apardı.
O baxışlar məlhəm dolu ümman idi. Nurlu simasında bir doğmalıq, yaxınlıq hiss elədim. Sanki neçə illər idi ki, tanıyırdım onu. Gözlərimin yaddaşına, xatirəsinə hopdu bu baxışlar. Həyəcan bürüdü məni. Anama bənziyən bir ana lap yaxınlığındaydı. Bir addımlığında. Və elə biz isə deyirik ki, İradə xanım, siz bizə lazımsınız. Azərbaycan ədəbiyyatına lazımsınız. Şeiriyyatınıza lazımsınız. Çox təşəkkür edirəm sizə. Dəvətimizi qəbul etdiniz. Bu qədər məşğulkən, yoğunkən bizim qonağımız oldunuz. Minnətdarlığımızı bildiririk sizə. Çox sağ olun. Mən bir dənə də kitabımın adını çəkmək istəyərdim. Bunu istəyirsiniz əlavə edərsiniz. Xocalı Şahidlər Danışır. Şahidlər 4 dildədir. Bu kitab Amerika'ya da belə deyək, Amerika, Almanya, digər ölkələrin diasporalarını vermişik. Bu diasporalar həmin bu belə deyək, həmin gecənin şahidlərinin fikirlərini, 25 ildən sonrakı fikirlərini, Xocalı həsrətini bu kitabda dilə gətirdi və bu kitabda canlı şahidlər əsasında yazılıb. Canlı şahidlər, bəli, həmin gecənin həm evladları, deməli həmin gecənin olan insanlar və onların evladlarının. Və düzdür, mən çox çətin oldu mənə bu kitabı yazmaq, çünki onların acılarını dinlədikcə mən özüm onların yerində hiss edirdim və o hissi yaşayırdım, o ağrını, acını yaşayırdım. Amma sonda 4 dildə bu kitabımız yarandı. Bu kitabın da təqdimatı oldu, Türkiyədə oldu. Türkiyənin rəsmi kanallarında da oldu, Bakıda da oldu və diasporalardan sağ olsunlar xanımlar və bəylər bura gələn zaman mən bu kitabları verdim onlara. Onlar həmin yerindəcə apardılar, təbliğ etdilər. Əslində siz deyirsiniz, İradə xanım, Xocalı və ümumiyyətlə bu cür ağrıları yaşayan insanların təkcə özləri o ağrını yaşamır. Ondan sonrakılar çox daha ağrı çəkirlər. Onların gördüklərini həm sizə əks etdirdilər, həm də o psixoloji vəziyyəti sizə əks etdirdilər. Bu çox çətindir. Bəli, çətin oldu, amma sonda belə deyək, bu kitabda olanlar bir sənət kimi olaraq, rəsmi sənət kimi, ki, hüquqi sənət kimi. 25 ildən sonra həmin gecənin şahidlərinin danışığı səhər, məsəl üçün, əgər onlar desələr ki, biz bunu etməmişik, bu soyqırım deyil, biz bunu etməmişik, amma bu kitab, mənim kitabım və digər belə kitablar onlara bir nəticədir, bir təsdiqdir ki, siz artıq o gecəni bizim Azərbaycan, belə deyək, Azərbaycan türklərinə yaşatmışsınız. Belə dəyərli izləyicilərimiz, bu həftə çox nəcib, qəlbli xanımın sözünün sehrində görüşdük sizinlə, İradə xanımla görüşdük sizinlə. Bu həftədə bu qədər. Bizimlə qalın, əsən qalın. Övladım, bugün neçə vaxtı ki, ürəyimin bir küncündə boğça kimi büküb saxladığım, sənə söyləmək istədiyim sözlərim var. Yaxın gəl. Çox tərəddüd elədim, bunları söyləyim, yoxsa yox. Amma ürəyimin əmri belə oldu. Söyləməlisən. Axı o da yaşlanacaq. Onun da yolu sən keçdiyin yol olacaq. Övladım.